Horadiz Cəbrayıl Zəngilan Ağbənd avtomobil yolu, Hacı Qabul Horadiz Ağbənd Zəngəzur dəhlizi magistral avtomobil yolunun bir hissəsi olmaqla Azərbaycanın digər rayonları Naxçıvan Muxtar Respublikası ilə birləşdirmə baxımından çox böyük əhəmiyyətə malikdir. İnşaat norma və qaydaların tələblərinə əsasən söz gedən yol boyu agentliyimizin rəhbərliyi nəzarəti altında həyata keçirilən tikinti işlərinin 2024-cü ildə başa çatdırılması planlaşdırılır.